çıxan, biz o müxalifət olaraq zaman zaman bunu deyirdik zaten. Deyirdik ki, baxın, əgər bugün hansısa, məsəl üçün, Gənclər İdman Naziri çıxıb Olimpiya çempionunun çempion olmasını prezidentin gördüyü uğru siyasətə bağlayırsa, sabah hansısa xəstəxanada palata tozlu olanda o da prezidentə bağlanacaq. Yəni sistem elə qurulmalıdır ki, hərə öz tərifini, hərə öz tənqidini ala bilsin. Amma bugün burada hər şey, siz də qeyd elədiniz, bugün hökumət adına danışan, yəni rəsmi insanlar qarşına çıxan bir İlham Əliyev var prezident obrazında. Qalan hansı bir məsul şəxsi siz görmüşsünüz? Efirə çıxsın, danışsın, izah eləsin. Bəli, bir yəni, təbib də var, onu da nəzərə alaq. Yəni, təbib, onun fəaliyyəti var, onun davamlı olaraq məsələlərlə baxın, bağlı operativ məlumatlar var. Görməsin, məsələn, təbibin operativ məlumatı, efirə kim çıxıb, üz kimdir, kim danışır? Baxın, İlham Əliyev də yox, danışmaq lazımdır, önəmlidir. Baxın, görülən işlər insanlar, də var, doğru mu? Bilirsiniz, yenə deyirəm, görülən işlər olmalı deyil ki, bir atı adlı bloger düşsün 2 saat 9-dan sonra restoranda açıqdır, bağlı bu səviyyədə yox. Yəni ki, daha professional səviyyədə, daha peşəkar səviyyədə bu işlər görülməlidir. Televiziyalarda maarifləndirici belə deyək də o roliklərin sayı artırılmalı, çaxların sayı artırılmalıdır. Dezinfeksiya preparatları nəinki ucuz qiymət, hətta bir çox hallarda pulsuz paylanılmalı. Nədir ki, bu texniki spirtdir, evdə tam o xüsusi istifadə üçün də, yəni butulkalarda satılır, onu da istifadə eləmək olmuyor. Yəni xüsusi sprey, püskürtmə olan qablarda paylanılması və yaxud da ki, baxın, hələ də bizim dayanacaqlarda dezinfeksiya edici aparatlar qoyun. Çox ucuz, çox adi bir, yəni metrolarda, bəzi avtobuslarda var. Amma bütün avtobuslarda, dayanacaqlarda, metrolarda bu istifadə olunmalıdır, bu qoyulmalıdır. İnsanlar tez-tez maarifləndirilməlidir. Nə o səviyyədə belə deyək, bir küv yaradılmalıdır ki, insanlar panikaya düşsün. Yəni biz bunu həmişə qeyd edirik ki, ay tərpənməyin, nəfəs almayın, öləs. Amma nə də ki, əşyə işlə yoxdur, belə arxeyinçilik də olmamalıdır. Yəni bunun hər şey ortaq hətti. Məsələn, indi siz də dediniz, evdə qal. Bir baksı ilə baxırıq, telefonumuza yazıb ki, evdə qal göndərib. Bağlananda bütün mobil operatör evdə qal. Bu evdə qalaq. Amma dövlət bunun evdə qalmasını, evdə qalaraq yaşamını davam elətdirməsi yolunu təmin eləməsə insanlar qala bilməyəcək axı evdə. Məsələn, günəmuz işləyən insanlar var. Məsələn, tikintilərdə işləyirlər, təmizlikçi işləyirlər. Digər gündəlik, yəni o işə çıxmasa heç bir gəliri olmuyor. Məsələn, yaşı, ictimai yaşı, restoranlar, kafelər bunlar 9-a qədər zaten işləyəndə olsa bir şey qazanır. İndi 3-ə qədər yəqin ki 2-3 günə də ümumiyyətlə bağlanacaq. Bəs oradakı o tələbə işləyən işçisi var, tələbə idi, adi işçi, onlar nəyləsə dolan. Yəni bunun da bir çıxış yolunu və ya da kommunalların ödənilməsi var. Evdə qaldım, bütün günü işıq işlədəcək, qaz işlədəcək, tutam digər bunu nə ilə ödəyəcək? Yəni tutam dövlət orqanlarında və özəl şirkətlərdə işləyənlərə dediniz ki, maaşlarını verin dövlət. Bəs bu digərlərin necə olacaq? O həssas, iqtisadi baxımdan həssas olan insanlar haqqında biz mən bunu bilirsiniz tənqid xarakterindən daha çox, yəni bir təklif xarakteri. Çünki bu dəqiqə biz tənqid edib dividend yığan vaxtımız deyil. Yəni ki, çatdırıq ki, bu nəzərə alınmalıdır və mən onu da başa düşürəm ki, birdən-birə 10 milyon insanı karantin altına alıb yeni münasibətlər sistemi yaranır, istər iqtisadi, istər siyasi, hər məsələdə yeni bir münasibətlər sistemi yaranır və buradan birdən-birə mən də heç bunu dünyayla inkişaf eləmiş dövlətlər də çatdırmır. Ancaq nələr addımlar atılmalıdır, təkliflər verilməlidir, müzakirələr olunmalıdır ki, insanlar həqiqətən də evdə qalsın və rahat olsun, bilsin ki, bank bunu sıxışdırmayacaq, kommunal xərclər bunu sıxışdırmayacaq. Nəm tələbə bilməlidir ki, məsəl üçün deyək də, tələbələrin deyiblər ki, evdə qalın, amma praktika haqqında bilirsiniz də təcrübə, tələbələr təcrübəyə girir. O barədə bir boşluq var. Tələbələr deyir ki, biz çıxmayacaq praktikaya, qayb yazacaqlar. Çıxacaq, bilmirik, karantin deyə deyil, dekanlar qalıb belə. Yəni, bu, bizi bu boşluqlar da doldurulmalıdır ki, indi bir aydır, iki aydır, nədirsə bunu biz keçirdə bilək. Amma bu deyilməlidir, səslənməlidir bu məsələ.